Başlayalım mesela. Süper. Başlatmamışammış. Ha, indi başlatmışım. Deməli, gün ərzində istifadə etdiyimiz her bir şey. Yenə deyirəm, yatağımızdan qalxırıq. Ondan sonra plan qururuz ki, yatağımızdan qalxacağıq, əl üzümüzü yuyacağıq, işe gedəcəyik, hazırlığa gedəcəyik, plan şey edəcəyik, peşman şey edəcəyik. Bunların hamısı bir günümüzün planıdır. Günümüzün planını qurarkən də ardıcıllıq vacibdir. Nəyə görə vacibdir, deyim mən sizə. Çünki mən məsəl üçün yatağımdan qalxmasam duşa gedə bilərəm və yaxud da əl üzümü yumağa gedə bilərəm səhər-səhər. Xeyr. Birinci yatağımdan qalxmalıyam. Ondan sonra əl üzümü yumalıyam. Ondan sonra yemək yeməliyəm. Ondan sonra kursa getməliyəm və yaxud da işə getməliyəm falan. Bu tip ardıcılıqlarımız var. Bu ardıcılıqların toplamı bizim alqoritmimizdir. Yəni günlük alqoritmimizdir. Hər kəsin, yəni normal həyatımızda belə alqoritmdən istifadə eləmiş oluruq əslində. Alqoritm deyərkən yadımızda tutacağımız, ağlımızda tutacağımız tək şey ardıcıllıq. Həm məsələ izahlarında, həm şifahi şeylərdə, testlərdə yadımızda tutacağımız ilk şey ardıcıllıq. Daha doğrusu tək şey deyə bilərəm əslində. Məsələlərdə görəcəksiniz ki, bir dənə fikir verməli olduğumuz yerlər onlardır. Geri qalan alqoritm dərsi əslində çox sevəcəksiniz. Alqoritm dərsi çox rahat bir dərsdir həqiqi mənada. Bir dənə diqqətinizi topladığınız müddətcə, yəni heç bir problem yaşayacağınızı sanmıram bu dərsdə. Alqoritmlərin bu şey hissələri, mühazirə hissələrini keçirən tətbiq olunma sahələrdə falan onları əzbərləyəcəksiniz, əzbərləyəcəksiniz. Təsvir olunma üsullarına son səhifədə bir dənə baxaq, ondan sonra qayıdaq təzədən bura. Son səhifədə çünki şeylə vermişəm, sxem, yəni cədvəl formasında vermişəm. Xassələrinə baxarkən birinci müəyyənlik kütləviliyin nəticəvilik diskretdir. Yəni nəticəvilik dediyimizdə sonluluqdur. Alqoritmin təsviri üsulları deyərkən də sözlə təsvirdir, proqramla təsvirdir, yəni alqoritmik dillə təsvirdir, blok sxemlə təsvirdir, bir də pseudokodlarla təsvirdir. Sözlə təsvir, məsəl üçün mən bayaq qurduğum planı sözlə təsvir edə bilərəm. Hər hansı bir proqram şəklində proqram yazıb, alqoritm dili ilə bir proqram yazıb, proqram şəklində sizə bildirə bilərəm. Blok sxem çəkə bilərəm. Birazdan deyəcəm necə ola bilər o blok sxem ardıcılıq blok sxemi. Bir də pseudokodlarla. Pseudokod nədir? Yalançı kod dediyimiz 0 və 1-lər var. Bax, həmin o bitlik kodlar. Bir də onlar vasitəsilə eləyə bilərəm. İndi qayıdaq alqoritmin bir dənə növlərinə baxaq. Növlərinə cədvəldə yox, orada baxsaq daha yaxşıdır. Gözümüzdən görsək daha yaxşıdır əslində. Alqoritmin blok sxemlə təsvir formalarını bayaqlan dedim ki, birazdan izah edəcəm deyə. Bax, həmin hissədir. Blok sxemlə təsvir formasında biz fiqurlardan istifadə edirik. Diqqətlə qulaq asına fikrinizi toplayın. Əsas da ilk birinci səfərdə qoşulanlar. Başlanğıc və ya son bloku olaraq bu işarədən istifadə edirəm. Başlanğıc və ya son bloku olaraq bu işarədən istifadə edəməliyəm. Yəni bu işarəni alqoritmin içərisində gördümsə, ya bunun içərisində son yazılmalıdır, ya başlanğıc yazılmalıdır. Başqa heç nə yazıla bilməz. Sözlə ha. İkinci proses blokudur, hesab blokudur. Yəni, mən əgər, məsəl üçün, x bərabərdir, a plus b deyə bir düstur yazıramsa, hesablama edirəmsə, 500-də gələk 6 yazıramsa, bunu mütləq şəkildə bu formada olan bir bloka yazmalıyam. Mən bu hesablamanı gətirib bu blokun içərisində yazsam səhvdir. Bu blokun içərisində yazsam səhvdir. Bu hesablamanı gətirib bu blokun içərisində yazsam səhvdir. Çünki hesablama sadəcə bu düzbucaqlı blokun içərisində yazılmalıdır. Üçüncü olaraq daxil etmə blokundan bəhs edirik. Daxil etmə bloku nədir? Daxil etmə bloku adından da göründüyü kimi, məsəl üçün, qiymətləri daxil edirik. Məsəl, x-in dəyəri 5-dir, y 6-dır. Bu blokları, yəni bu dəyərləri gətirib sadəcə bu daxil etmə blokunun içərisinə yazırıq. Bəzən çap xətası düşür testlərdə, gətirib bunun da içərisinə yaza bilirlər. Problem yoxdur, yəni eyni anlama gəlir, narahatçılıq yoxdur. Növbəti şərt blokudur. Bax, paxlavaya oxşayan şeyi gördüyünüz anda hər zaman uşaqlara da bir şey deyirəm, bayaqlar, birazdan məsələlərin üzərində də izah edərkən deyəcəm. Hər zaman bir şey deyirəm. Alqoritmdən söhbət edin. Danışın hər zaman alqoritmdən. Çünki alqoritm sizinlə danışır. Şərt dediyi nədir? Məsəl üçün, paxlavanın içərisində yazırsa, x böyükdür 5. Bu əslində sizə verilən bir sualdır. Deyir, x böyükdür 5. Sual verir əslində bu sizə. Mən izah elədiyimin elmi açıqlaması yoxdur ha. Mən loru dildə izah edirəm sizə. Oxuyarkən, yəni, mənim dediklərimdən fərqli bir şey görsəz, yəni, başınız qarışmasın. Sadəcə mən sizə bunun loru dilini izah edirəm. Ervin, bizdə pişir hal-hazırda bəxtindən. Dur, gəl, bizə zarafat eləmirəm Allah'a.
Deməli, şərt blokunun hansı olması vacibdir deyəcəm. Bunlardan hansının olması vacibdir deyə bir sual çıxarsa qarşınıza hesablama blok. Və yaxud da hansının olması vacib deyil desə, o başlanğıc və yaxud da son bloku vacib deyil. Məsələlərdə görəcəksiniz, bəzən hiç çıxmırdı. Yəni vermirlər bilə. Vacib olmağı hesablama blokudur ki, əgər proses davam edirsə, hesablama davam edir, yəni alqoritm davam edirsə, bir yerdə hesablanmalıdır da bu. Şərt blokunu dedim sizə. Verilən şərti, elə birinci sual verirsiniz özünüzə. X böyükdür, 5 deyirsə əgər, bu sizə sual verir ki, X böyükdür, 5-dən. Siz bu suala birazdan məsələdə görəcəksiniz ki, hə və yaxud da yox cavabı verəcəksiniz. Növbəti blok modifikasiya blokudur. Modifikasiya blokunu daha yaxından izah edeyim sizə. Modifikasiya bloku dövrü strukturun içərisində daxildir. Nə demək olduğunu məsələlərin içərisində daha yaxşı başa düşərsiniz. Modifikasiya blokunun içərisində 3 dənə rəqəm yazılır. Bax, məsəl üçün yazıram ki, 5, o rəqəmlər də bir-birindən vergüldən ayrılır. 5, vergül, 9, vergül, məsəl üçün 2. Bu bir söz nə anlama gəlir? Birinci verilən dəyər başlanğıc dəyər, ikinci verilən dəyər bitiş dəyər, üçüncü verilən dəyər artışdır. Bu nə deməkdir? 5, 7, 9. Bəli. Bu əslində verilən bu modifikasiya blokunda bizə deyir ki, 5-dən 9-a qədər get, 2-2 artır-artır. 5-dən 9-a qədər bütün rəqəmlər 2-2 artır-artır. Bax, bunu da mən götürəcəm 5, 7, bir də 9-un özü. Bildiniz nə demək istəyirəm? Əgər mənə desəydi ki, mənə desəydi ki, 5-dən 9-a qədər get, 2 yox, 3-3 artır-artır. Mən götürəsiydim 5, 8 və salam. 9, bir dənə 3 artırası olsam 11 eləyir. Ona görə 11 demir axı, 9-a qədər deyir. 5-dən 8-i götürməliyəm. 3-3 artırdım, 5-dən 8. Bir dənə 3 əlavə eləyəsə olsam, çünki 9-u keçmiş olur. Bizə deyir ki, 5-dən 9-un arasında, yəni 9-a qədər maksimum. 2-2 artanı 9-a daxil eləyir ilə, yoxsa? Bəli, bəli, bəli. Çatırsa, əgər onun tərəfini 9-a çatırsa, onu da daxil edirsən. Əgər keçibsə, 9-u götürmürsən, yox. Məlim, bir sual verə bilərəm. Məlim, orada həmişə 3 rəqəm olur. O, məsəl üçün deyirsə, 5. Bəzən 2 rəqəm də ola bilir. İndi deyirəm onu da. Bəzən 2 rəqəm də ola bilir. Məsəl üçün, deyirəm ki, 5-dən 9-a qədər irəlilə, belə yazmışam. Belə olanda, bilin ki, səhv deyil ha. Vergüldən sonraki 1-dirsə, 1-i yazmağa ehtiyac görmürlər. Yəni, artım 1-1-dirsə, artım 1-1-dirsə, bunu yazmağa ehtiyac görmürlər. Elə belə də yazılır, 5-9. İndi, içinizdən yeni qoşulanlardan, Cavid, açıqdır səs. Bəli, mən. Belə bir şey yazıram. Nə deyim? 8, vergül 4, vergül 2. Burada nə eləməliyəm, Cavid? Doğrudur bu modifikasiya bloku. Mənfi olsaydı doğru olmazdı. Bəli. 8-dən 4-ə gedə bilmir axı biz müsbət ədədlə. Bəli, mənfi olmağımız daha doğrudur. Mənfi olsa doğrudur, bu halda səhvdir. O günlərim mən qrupa bir səs atmışdım. Daha doğrusu sual atmışdım. Buna bənzər bir şeydir. Bax, 4, vergül 8, vergül mənfi 2. Belə doğrudur mu? Xeyr, bu da səhv olur. Çünki mənfi 2 olaraq, yəni nə deməkdir bu? Azalda-azalda getdiyir də. Yəni 4-dən azalda-azalda, 2-2 azalda-azalda. Mən 8-ə çata bilərəmmi? Burada alqoritmin həmin sualda da belə bir şey verildi ki, alqoritmin hansı xassiyyəsi pozulmuşdu? Nəticəvilik xassiyyəsi, yəni sonluluq xassiyyəsi pozulmuşdu. Çünki nəticəyə çatmağım mümkün deyil. Geri-geri gedirəm. 4-dən 2-2 çıxa-çıxa gedirəm ki, mən nə vaxtsa 8-ə çatacağım. Mümkün deyil mən nə vaxtsa 8-ə çatmağım. 4-dən 2-2 azalda-azalda. Yəni budur məsələ. Məntiqi budur. Birinci başlanğıc dəyər, ikinci bitiş dəyər, üçüncü artım. Əgər artımın yerində heç bir rəqəm verilməyibsə, həmin rəqəmi mən 1 deyə nəzərində saxlayıram. Yəni 1-1 artım deyirəm. Yəni 2 dənə bir rəqəm verilib deyə səhv götürmürəm onu. Növbəti blokumuz, bax bu gördüyünüz əyri blok, bu çap blokudur.
Va məsəl üçün bunun içərisində S yazıramsa, demək S-imi çap eləyəcək. Bunun içərisində nə bilim SB yazıramsa, SB-ni çap eləyəcək. Nə çapa nəyi göndərmək istəyirsə onun içərisində yazacaq. Birazdan məsələlərin içərisində daha yaxşı başa düşəcəksiniz. 4 sonuncu blok alqoritm blokudur. Yəni alt proqram blokudur. Bu demək olar ki, yox sizin vaxtı qarşınıza çıxmayacaq bu. Miqlərin proqramındadır. Bunun da içərisində həll alqoritmini izah edirik. Yəni daha əvvəlcədən verilmiş bir hər hansı bir alqoritm varsa, o şərtləri bu içərisinə qeyd edəcəyik. Bəs salam, başqa da bir şey deyil. Biraz indi məsələlərin içərisində nə demək istədiyimi daha yaxşı başa düşəcəksiniz. Alqoritmində 3 dənə növü var. 3 dənə növü var. Birincisi, xətti alqoritmlərdir. Xətti alqoritmlər, bax, bu formada olur. Xətti alqoritmlər bu formada olur. Fikir verirsiniz, bir düz xətt üzərində irəliləyir. Yəni, hər hansı bir budaqlanma, kənara çıxma falan yoxdur. Bir dənə düz xətt üzərindən irəliləyir. Bu, xətti alqoritmdir. İkinci alqoritm, budaqlanan alqoritmdir. Budaqlanan alqoritmdə nə deməkdir? Məsəl üçün, şərt bloku verilir. Həmin şərt blokundan da sağına, soluna şeylər çıxır. Məsəl üçün, gəlib deyirəm ki, şərt bloku vermişəm. Deyirəm ki, x böyükdür 5-dən məsəl üçün. Bir dənə qol buradan çəkirəm, bir dənə qol buradan çəkirəm. Şərt vermişəmsə, əgər H qolu yox qol olur da, alqoritmdə prezident deyəcəm, bax yuxarıda da görürsünüz. H qolu yox qolu. Əgər böyükdürsə 5-dən H qolu ilə gedəcəm, buradakını hesablayacağım. Yox deyirəmsə, buradakını gedəcəm. Yəni, H qolu yox qolu olur. Tək də ola bilir qollarından biri, tək də ola bilir. Ona da natamam deyəcək. İndi baxacaq onlara. Tam natamam nədir? Bir-bir baxaq. Bax, fikir verin. Burada. Əgər şərt bloku yuxarıdan şərt gəlir. Biri hə qoluna getdi, biri yox qoluna getdi. Görürsünüz, hər ikisinin gedib birləşdiyi dəyər var. Özün hər hansı birinin, hər bir qolun özün gedib birləşdiyi əməliyyat var. Bu tam budaqlanandır. İndi bu birinə baxıram. Şərtdən bir qol çıxır hə qoluna, özünün şərti var. Yox qolu gedir, şərtsiz adı yoxdur. Fikir verirsiniz, yox qolu bombalan boşdur. Buna da deyirik, natamam formalı budaqlanma. Tam formalı da şərtdən çıxan hər iki qol hesablama blokuna gedir. Natamam da bir hesablama blokuna gedir. Yəni, tək qalca qalır, elə deyim. Bir də üçüncü olaraq dövridir. Dövri bizim başımıza oynatacaq bir şeydir. Nədir başımıza oynatacaq, nəyə görə başımıza oynatacaq bir şeydir? Baş şərt verir. 3 saat qurukladır bizi. Gəlir bura, hesabladın mı qədər? Fırdan qayıtdala, bir də gəlir bura. Şərt ödəndi mi? Gəl, hesabla, bir də qayıtdala. İndi prezident məsələlərdə görəcəksiniz. Dövr alqoritmdə də dediyimiz kimi dövr elətdirir sizə. Adı üstündə dövr elətdirir. Fırlanırsan elə alqoritmin başına. Dövrü deyərkən də ön şərtli, son şərtli, modifikasiyalı deyə 3 yerə bölürük. Ön şərtli dediyimiz nədir? Əgər şərt əvvəldə verilibsə və hesablama bloku ondan sonra verilibsə, ondan əvvəl hesablama bloku yoxdursa, şərtdən sonra verilibsə hesablama bloku, buna deyirik ön şərtli. Elə adı üstündə də, yəni ön şərtli, öncədən verib şərtini. Son şərtlidə də əvvəl hesablama bloku verilir, sonra şərt verilir ən sonda. Ona da deyirik son şərtli. Üçüncü də modifikasiya blokudur, bəyəqlərim izah elədiyim modifikasiyalıdır. Və bu işarəndə gördüyüz zeyh, alqoritm, yəni dövrü, alqoritm, modifikasiyalı dövr alqoritm deyə keçir. Bura qədər qaranlıq qalan bir şey varsa, açın şeylərinizi, səslərinizi, suallarınızı verin. Yoxdursa, keçək. Buyurun. Məlum, modifikasiyalı da elə bir şey, şərt olmur da, şərt blok olmur. Şərt blokuna ehtiyac qalmır. Modifikasiya özü onsuz da fırlayır səni hər yerə. Hə, olmalı. Blok mütləq bütün alqoritmlərdə olmalıdır, bütün dövrlərdə. Nə bloku? Hansı blok? Elə bir sual düşmüşdü bir dəfə bizə sınaqda ki... Bəli, hesablama blokudur, mütləqdir. Bir deyə bax, bunun olmadığı bir şey görmüşsəm, bəyəklarım onu demişdim də. Hesablama olmadan biz nəticəyə vara bilərik, kapitan. Hesablama olmadan biz heç bir nəticəyə vara bilmərik yaxın. Nəticəvilik xasiyyəsini ödənmək üçün ən önəmli xasiyyədir. Hesablama bloku vacibdir bizə ki, gedək hər hansı bir
hesablamaya çıxaq. Keçən səfər, yəni səhv edərsiniz, onların da üzərində izah edək. Baxaq, görək. Buradan alqoritm testini tapaq. Tapdıq. Baxaq indi məsələ tiplərinə. Ən bəsitindən başlayaq ki, çətinlik çəkməyək. Başlayaq elə hardan? Başlayaq bir deyək, buradan. Ən bəsidi budur. Keçən ilə tam qəbuluna düşmüş testlərdən biridir. Bəsit testi çox bəsitdir ha. Misalın şərtində nə deyir? Vallah bu vaxtı cavabı gizlədirəm. Hər misalı bir nəfərə yətdirəcəm. Deyim müəllim mən. Bəli. Mənim şərt blokunda A verib 8, B verib 6. Bizə şərt verir ki, A böyükdür B-dən. Yəni, bu budaqlanan alqoritmdir. Hər istiqamətində gediriksə, yəni A-nın B-dən böyük olmağını yoxluyuruq. Yox istiqamətində isə A-nın B-dən böyük olmadığını yoxluyuruq. Bax, elə qəliz olaraq qayda ilə başa düşməyin. Bəyəxlən bir şey dedim məlumə. Bax, şərt blokuna çatanda bir dənə alqoritmdən söhbət edeyim. Bir dənə qulaq asan. Bax, A-mız 8-dir, B-miz 6-dır, eləmi? Bizə şərt bloku sual verir. Deyir, A böyükdür B-dən. A böyükdür B-dən. Bəli, müəllim. Bəli, elə bəli qolu ilə də gedirik. Bax. Yoxlamağa falan hər bir şeyin boş verir. Çünki bəzi yoldaşlar yeni başlayıb. Bu alqoritm məsələsini ilk dəfədir görürlər həyatlarında. Ona görə deyirəm. Bax, sual verir bizə. A-mız 8-dir, B-miz 6-dır. Mən həmişə Lori ilə daha çox üstünü vermişəm. Mənim səsiniz azaldı. Mənim biraz ucadan danışın da. Səsim gəlir. Normal gəlir. Amma yaxşı deyə mənim. Problem gəlgin olar da. Səsi qanı artırmağa çalışın telefondan səsi. Bax, A-mızı 8 verir, B-mızı 6 verir. Gəlirəm bura. Deyir, A böyükdür B-dən. Hə. Çünki A-mız 8-dir, B-miz 6-dır. Hə, can hə. Gedirəm hə qoluna. Gəldim bura. X-imiz yeni dəyər alacaq. Bax, indi bir dənə sizə bir şey deyim. Bəyəxlarım dedim ki, alqoritmin ən önəmli hissəsi ardıcıllıqdır. Bir sonraki addıma keçəndə əvvəlki addımı unudacam. Şərtimiz burada hə qolu ilə deyirsə, hə qolu ilə gedirəm. Gəldim bura. X-in dəyər alacaq. B, X bərabərdir B plus 3. B-miz nədir? 6-dır. Plus 3 elədir 9. İndi belə bir şey deyirəm. Gəlir zurnanın zırt dediyi yerə. İndi baxırıq bura. Bu 6 idi elə. Bəli. 6-dır B-miz. X-imizi aldıq, birinci şeyini aldıq, 9. İndi aldığımız aşağıda deyir ki, birinci hesabdakini qoruq ikinciyə. Birinci hesabda nə almışıq biz? X-i tapmışıq sadəcə. Heç nəyi tapmamışıq. Gəlirəm indi ikinciyə baxıram. İkincidə deyir ki, X bərabərdir B plus A. B plus A nəyə deyir? 14. Baxın, indi mən hansı cavabı götürməliyəm deyə fikirləşdiyim anda, bax, bir dənə belə bir şey deyim sizə. Ox bizə hara aparırsa alqoritmdə ora gedir ya. Bu cavabları tapdıq mı qardaş biz? Keçirik növbəti addıma. Ox bizə hara apardı? Birbaşa nəticəyə apardı bizi çap blokuna. Deyir, X neçəyə bərabərdir? X-i deyin görüm, indi neçəyə bərabərdir? Sonuncuya. Bəli. 14. 14. Çünki aldığımız cavabı, məsələn, X yeni dəyər alıbsa, Əvvəlkiləri unuturuq hər zaman. Buyurun eşitdim. Ləyəm. Bəli. Şey, orada B-ni 9 aldıq da. Yeni cavab 9 aldıq. B-ni 9 almamışıq. X-i 9 almışıq. X-i 9. Anı B. B 6-dır. 6-ın üstünə 3 gəlirik. 9 alırıq. Bəli. 9-u aldıq. İndi sonra X-i yenidən bir dənə də dəyər alıb. Alqoritmdə nə dedim? Ardıcılıq önəmlidir. Ən sonuncu dəyər nədirsə, onun üzərindən gedəsiyik. İndi... Məlim, 9-un isə 8 gəlirik. 9-un isə niyə 8 gəlirik? Yox, orada B bərabərdir, yazmıyor. Bax, X bərabərdir, B üstə gəlir. 9-un isə niyə 8 gəlirik? B üstə gəlir A deyə. Burada 9-u biz X-i 9 almışıq. Başa düşmədiniz məlimə? Düşdüm, məlim, düşdüm. Yəni, çünki burada bizə aldığımız cavab
9 aldığımız cevap X'in cevabıdır. Başa düşmeyen varsa açtın desin, bir de izah edeyim. Məlim, bir söz deyim. Bu testin cevabı C-bən dedi, 17 dedi. Ona görə mən çaşdım, baxdım. Testin cevabını bilmirəm nədir. Testin cevabı 14'dü. Bilmirəm orada nə verib cevabı. C-bən dedi, məlim cevabında ona görə çaşdım. Cevabında kim boş verin. Testlerin cevabı bizim araqlandırma, bizə məsələnin həlli lazımdır. Cevab 14 deyilsə test səhvdir. Cevab 14. Bəli, belə başa düşdüm da mən. Onlar... Buyur, buyur. Məli, bizə şərtdə A böyükdür, B verirsə, biz axırda ən böyük hansı qiymət son götürürük? Ən böyük yox, ən sonuncu hansı son götürürük? Ən sonuncu. 9 ən olsa sonuncu 14, birinci olsa yenə 9'u götürməliyik. Heç bir fərqi yoxdur. Sonuncu hansı onu götürəcəm, qardaş. Aydın da yok. Mənim ardıcılıqda sonuncu hansısa onu götürürük de. Misal birinci, ikinci, üçüncü. Üçüncü lat tutaq ki 11 olsa da 14 götürməyəcəyik. 11'i götürəcəyik. Bəli, bəli, fərqi yoxdur. Ən sonuncu dəyər nədirsə onu götürürük. Hələ birazdan nələr görəcəyik, nələr. Baxacaq hamısına. Bu məsələdə aydın olmayan bir şey var mı? Əsas məsələ odur. Hamısına baxacaq indi bir-bir. Qarşınıza hər tip misal çıxacaq. Fikrinizdən tutduğunuz hər şey çıxacaq da qarşınıza. 133-dən qutardıq. Keçəyin hara? Biraz gəlin bura. Modifikasiyaya baxaq. Bir də modifikasiya nəmiş? Dövrə baxaq. Bax, bizə nə verib? Deyir ki, cavabı da gizlədək. Qalxaq yuxarı. Birinci özümüz cavabımızı tapaq. Ondan sonra baxaq qalanına. S'in hansı qiyməti çap olunar deyir. Çap blokumuz haradadır, biliyor burada. S'in hansı qiyməti çap olunar deyir. Gəlirəm indi bura. S'imiz 2'dir. M'imiz də 3'dür. Yeni ilkin verilən dəyərlərdir bunlar. Gəldim bura. M böyükdür S'dən. Bax, bura çatan kimi dedim, sual verin özünüzə. M böyükdür S'dən. M S'dən böyükdür, bəli. Ona görə bəli qolu ilə gedirəm. Bəli istiqamətində gedirik. Bəli. Əgər gəldim bura. S indi yeni dəyər alacaqdır. S bərabərdir. S plus S vurax M. S'imiz nədir? 2. Burada da 2'dir. M nədir? 3. Deyir ki, 2 plus 2 vurax 3. 20. 2 dəfə 3 6 plus 2 nəy nədir? 8. 8-i buradan aldım. Deməli, İndi görün ne inirəm ha. Belə eləməsə yadınızdan çıxacaqdı. Vallah billah çıxacaqdı. S'imi aldım eləmi bu dəyəri? Yeni dəyəri. Dala qayıdırıq, düzdür. Bəli, qayıdacaq indi. S'imi buradan sildim yuxarıdan. Bunun yerinə 8'imi yazıram ki, qaranti olsun. Gəlin belə bir şey deyin. Mən bir dənə məsələni tam izah edeyim. Ondan sonra təzdənən hamımızdan dənə-dənə soruşum suallarınızı, fikirlərinizi. 8'i aldım mı buradan? Apardım, qoydum 8'i yerinə. Yəni S'imin dəyərini apardım, qoydum yerinə. Artıq 2'dən bəhs eləyə bilmərik ha. 2 qaldı onun altında. Getdi. İndi gəlirəm bura. Ox bizə hara aparır? Növbəti addıma. Bir deyə bura aparır. Gəldim. M də yeni dəyər alacaqdı. M-imiz 3 idi. M bərabərdir. M plus 7. M-imiz təzə dəyər alır. 3 plus 7. M oldu 10. Gəlirəm bu 3-ü də qaralayıram. M-in təzə dəyəri oldu 10. Elə bil heç 3 verməyib mayın deyə ki. Çıxdım bunda. Ox məni hara aparır? Ox məni hara aparır? Şərt bulur. Yox, istiqamət. Hə, qolu ilə davam eləyirik. Qaldım, gəldim bura. Yox, istiqamət. Hələ şərtə qaytarır bizi. Şş, millət, susun bir dənə. Davam eləyirik. Susun bir dənə. Gəldim, ox məni hara apardı? Təzdənən şərt blokuna gətirdi. Şərt bloku məndən təzdən bir də soruşur. Deyir ki, M böyükdür S-dən. M'i almışdım mən 10, S'i almışdım 8. Yenə də hədir. Çünki 18'dən böyükdür. Bir də düşdüm hər qoluna. Bax, dövr dediyim buydu. Məni fırlaya-fırlaya duracaqdı. S'imiz təzə dəyər alacaqdı. S'imizin yerinə 8'i qoyuram bu səfər 2'nin yerinə. 8, bayaqlarım 2 idi başlanğıc dəyərlərdə. İndi 8'i qoyuram yerinə. S'imizin bunun yerinə də 8, bunun yerinə də 8 qoydum, bunun yerinə də 8 qoydum. M neçədir? M-də 10'dur. Millət, cavabları yazmayın. Ekrana yazı yaza bilmirəm yoxsa. Bilirəm, başa düşürəm. Aferin, hamınız bilirsiniz. 8 bırak 10. Elədi 80. Üstünə də 8 gəldim. S-imizin yeni dəyəri oldu 88. Artıq
8 dəyərimizdə silirik B-yə 8 dəyərimizi. İndi oldu cavabımız 88. Təhliyim də tutdu. Əsələşən kimi danışa da bilmirəm. M bərabərdir. M plus 7. M də yeni dəyər alacaq. M-in dəyəri neçə idi? 10. 10 plus 7. M-imizin də yeni dəyəri oldu 17. Gəldim. M-in də yeni dəyəri oldu 17. İndi hə, bir də aparır məni şeydən. Oxşarısı aparır şərtə. Baxıram. M böyükdür S-dən. M-imiz artıq 17-dir. S-imiz 88-dir. Böyükdür? Yox. Yoxdursa can yox. Gedirəm yox qolu ilə. Gəldim bura. S-imiz burada təzdən bir də dəyər alacaq. S bərabərdir. S minus M. S-i almışdım 88. M almışdım 17. 88-dən 17 çıxıram. Nə qalır? 71. 71. S-imizin son dəyəri oldu. 71. Cavab olaraq soruşur məndən. Mən də deyirəm qardaş 71-dir. Gəl baxaq görə var mı 71? Bəli. A variantında 71-dir. İndi ürəyiniz istəyən qədər açın sual verin. Yoxdur ki sual olan. Asandır. Xeyr, müəllim, başqa təzə nəsə keçəcək yoxsa olan elə köhnələrdir bunlardır. Köhnələr deyəndə başqa məsələlər də var. Çıxma heç yana. Yox, burada. Nəyəsə sərf edəcəyim vaxtda. Yox, mən sizə sərf edirəm. Vaxtınız sizindir. Buralarda. Heç. Küsüb ağlayaram sonra sakitləşdirəm başlayıram. Baxağın növbəti misalları. Baxaq görək başqa nə tapa bilirik, başqa nə tapa bilirik. Bəzən gəlir, bax, bu da asandır. Bəzən gəlir, hə yox qol yerinə bizə belə pluslar, minuslar verir. Plus hədir, minus yoxdur. Yəni burada da çətinmiş bir şey yox. Evdə işləyəcəksiniz bunlarla, bu tip testlərlə bağlı verəcəm evdə. O şüphara getdim, çıxma başqa nə demək. Top al. Yəni görəm. Pardon, hara çıxartdım mən bunu. Hə. Baxaq bura. Hə. Bunu dedim ki, bəzən minus plus da verə bilər hə yox yerinə. Bəli, eşidirəm. Bəli, bu əvəz etmələrdə mən biraz problem yaşayıram. Əvəz etmələrdən izah edərsiniz. Hamısını eləyəcəyik, narahat olun. Bu da asandı, bu da. Bax, belə şərtlərdə fırlanmamıza ehtiyac yoxdur. Görürsünüz, dövrü deyil. Bir dənə elə X böyüksə Y-dən burayla gedəcəm. Deyilsə burayla gedəcəm. Cavabı tapacağım. Elə bir başa nəticəyə apar mənə o şərtləsi. Bunlar asandır. Bir dənə modifikasiya bloku tapın. Modifikasiyalı işləyək. İndi bir dənə Osman açsın mikrofonu. Bəli, müəllim. Osman, 150-ci testdə. Bəli, müəllim. Bunlardan hansı, iş sualın şərtinə baxma. Bunlardan hansı səhvdir? Dərsi oxumam sən deyə bəlkə də yadınızda qalmış olmaz. Yaxşı, başqa sual verirəm sən. Mənim, məsələn, deyim, eşitirəm. Yox, bilmədim mənim. Mən C səhvdirəm. Orada elə işarə yox idi. C-dir, romb olsaydı düz olardı. Bəli, cavab C variantıdır, çünki bu formada bir işarə yoxdur. Yoxdur, bəli. Uşaqlar nə qarırlar, girişiblər bunların içindəki məsələləri həll eləməyə çalışırlar. Amma bunlardan hansı səhv göstərilib deyir. Bəli, belə bir figur yoxdur yəni. Odur səhv olan. Məlum, bəs E çap bloku deyildi, orada yəni çap olunacaq bir şey olmalı idi. Orada soruşmur. Heç nə soruşmur ki, hansı blok səhv göstərir deyil. Hə, blok. Aydın. Yəni, sualın içində elə şeylərlə, sual belə tapmaca kimi şeylərlə çaşdıra bilər bizi. Bax, belə bir şey çıxırsa əgər, bu üstü demək daha. Gəlin bir dənə bunu işləyəyin hətta. Biraz maraqlı gəldi. 151-i işləyin. Baxırıq. A-mızı verib 2, B-mizi verib 3, C-mizi verib 6. A bərabərdir, B minus 1-dir. Bax, şərtdir. Şərti görən kimi. Dedim ki, sual verin özünüzə. A bərabərdir, B minus 1-ə. İndi kim açsın? Real buradadır. Bəli, mənim buradayım.
Real. A bərabərdir B minus 1-ə. Bəli. A-mız 2-dir. 2 bərabərdir 3 minus 1-ə. Bəli. Bəli, bəli, mənim, bəli. Bəli, bərabər. Atırı yanından hər xeyir deyib. Allah bilir orada teleserialaca da baxır. Yox, mən yuxarıda çıxar görməmişdim. Bəli, desə B qolu. Bəli qolu ilə gedirəm. B qoluna bax hələ. Bəli qolu ilə gedirəm. Gəlirəm indi bura. İkinci bir şərt verir bizə. Deyir ki, B kiçikdir, deyir C minus 4-dən. C minus 4-ümüz edir 2, elə mi? 6 minus 4. B kiçikdir C minus 4-dən. Xeyr. Xeyr, mənim. Orada 2 eləyir. C minus 4-də 2 eləyir. 1-2, 1-3. Bən. Ona görə də bərabəri, yəni buradakı şərt ödənmədiyi üçün yox qoluyla da gedirəm. Gəlirəm indi bura. C bərabərdə A üstü B. Bax, bu üstü deməkdir ha. Bu belə üç bucaq işarəsi üstü deməkdir. A-nın üstü B-ni gətirib A-nın üstə dırmaşdıracağım. Bax, bu belə deməkdir əslində. A-nın üstü B. Buranı da qaralayaq. Bu belə deməkdir əslində. B C bərabərdə A üstü B. Nə eləyir burada? A-nın üstü, 2-nin üstü 3. Elədir 8. F nəyə bərabərdir? B plus C. 11. Bən. F bərabərdir B plus C. Məlim, C 6-da 6 necə 8-ə bərabər olur? Məlim, seni tapmadıq 8 yenə. Seni tapdıq da ücəyə yenə. Seni tapmamışıq. Tamam, üzr istəyirəm. Məlim, biz hər qolundan gedəndə A-nın əvvəlki qiymətini axı götürmürdük, sonrakı qiymətini götürürdük. A bərabərdir. Məlim, bu verilən deyil, ne qədər bu şərtdir. Bir A bərabərdir B minus 1-ə. Şərtdir bu verilən. Hə də mənim, sonrakı qiymət götürəndə də indi B-nin yerinə 3 qoyuruq, senin yerinə 8-də 6 qoymuruq. Hə, mən başa düşdüm o şərtdir. Bəli, burada düz deyir. Bax, 11 edir o da. İkinci şərtdəkin aşağısındakində məlim. Bax, o C bərabərdir A. Bircə saniyə. Hamı birdən danışır deyən, ona görə heç kim başa düşmür. Mən özüm də çaşıram əslində. Deməli, bax, C bərabərdir A üstü B. Yəni 2 üstü 3 elədimi 8? C-mizin yeni dəyərini aldıq. Bir sonrakı addıma keçdim deyən, artıq C-ni 6 deyə götürməyəcəm. C-nin yeni dəyəri oldu 8. C-ni harada görsəm 8 götürəcəm. B plus C. 3 plus 8. Elədi 11. Bildiniz burada nəyə görə belə götürdüm? F-imiz də oldu 11. Düşdüm aşağı. İlə məni birbaşa nəticəyə aparır. F-i soruşur məndən. Heç yana da qaytarıb edəm. Deyir F. Çap blokundakı F. Hansı qiyməti çap olunar? F-in dəyəri 11-dir. Başa düşdünüz. İşin qəribə tərəfi bilirsiniz nədir? Bircə saniyə Çingiz, açasam mikrofonu. İşin qəribə tərəfi bilirsiniz nədir? Mənə. Burada cavablarda 9 da verib. 9-u da almağımız mümkündür. B-nin buradakı qiymətini, bax. B-nin buradakı qiymətini, bir də C-nin buradakı qiymətini. Gətirib qoyanda 9 alınır. Bayaq mən başım qarşıda hesabladım, 9 dedim buna. Bununla alınmaz heçvaz cavab. Nəyə görə? Çünki C burada yeni dəyər alıb. 9 ola bilməz heçvaz. S bir addım əvvəl bir dəyər alıbdır. 8 dəyərini alıb. Buradakı 6 deyil yəni. Buradakı 8-dir artıq. Aydın demək istədim. Odur çaşdırım bizim. Məlim, bir şey deyə bilərəm. Verərəm, bəli. Məlim, bu yox. Yoxdan o tərəfəsini bir də yenidən izah edə bilərsiniz. Başdan bir də yenidən izah edəcəm. Başqa sual verən yoldaşlarımız da var. Deməli, heç kim səsi açmır. Heç kim səsi açmır. Bir də diqqətlə qulaq asır. Heç kim sual vermir. Dərsin sonunda, yəni izahın sonunda, bu məsələnin izahının sonunda bir də soruşacağım. Gəldim bura. Sadiq bəyə varmış, C yazmışdım. Başa düşdün nəyə görə adı? Məlim, mən C yazmamışdım. A yazmışdım. Sən demirəm, o bir Sadiq deyirəm. Mən heç nə yazmamışdım, mən. Bir dənə Sadiqdən C-yə gəlmişdi sanki. Nəysə. Gəldik bura. Heçdim. Gəldik bura. Bax, birinci olaraq bizə şərt verir. Şərtdə nə demişdik? Bunu bilirsiniz çaşdıran nədir bəzən? A bərabərdir B minus 1. A yeni dəyər aldı. B-dən 1 çıxdım. 3-dən 1 çıxdım. 2 aldım. Nə bilim, nə inədim. Ondan baxmırıq.
Bu şərt blokudur. Qardaş, burada sual verir bizə. Deyir ki, A bərabər deyib B minus 1-ə. B minus 1-imiz nədir? 3 minus 1 eləyir 2. A-mız nədir? O da 2-dir. 2 bərabərdir 3 minus 2. 3 minus 1-ə. Sorry. Yəni, 2-miz 2-yə bərabərdir. Hə. Ona görə verdiyi hə qolu ilə gedirəm mən. Yox qoluna düşmürəm. Gəldim hə qolu ilə. İndi düşdüm bura. Deyir B bərabər... Kiçikdir mi deyir C minus 4-dən? C minus 4 neçədir? 6 minus 4. 6 minus 4. B-miz də 3-dür. 6 minus 4 elədi burada. 2. 3 kiçikdir 2-dən. 3 2-dən kiçik deyil deyə mən gəlirəm yox cavabı ilə gedirəm. Gəldim indi bura. C-miz yeni dəyər alacaq. A-mız 2-dir. Bu işarəni gördüyünüz anda demişdim ki, növbətini gətirin A üstü B deməkdir bu. B-miz nədir? 3-dür. 2 üstü 3 deməkdir. C-mizin yeni dəyəri oldu 8. Yəni, A belə 3 bucaq B o deməkdir ki, A üstü B. A-mız 2-dir, B-miz də gətirin, dırmaşdırdım ora. Elədi 8. İndi F-ə baxırıq. F də yeni dəyər alacaq. C-miz neçə oldu ümumiyyətcə? C-mizin yeni dəyərini alan kimi aparıb yazıram yerinə. C-miz oldu 8. Gəldim indi aşağı. F yeni dəyər alacaqdır. F bərabərdir B plus C. B-miz neçədir? 3. C-miz neçədir? 8. Bərabərdir 11. İndi açın mikrofonları. Sual olan sualını versin. Hər kəs aydındır. Məlum o, elə onu deyək idim ki, bu yeni dəyər məsələsi ancaq hesab blokuna aiddir, eləmi? Elə onu deyək idim, o da aiddir. Ancaq hesab blokuna aiddir. Yəni, burada sənə şərt blokunda verdiyini tutub hesablamırsan. Bu sənə sadəcə sual verir. Bax, bayaqlarım bir şey dedi, məlumə ki, qaydaları oxumayın bu cəhətdən. Məsələ hissəsində çatdın qaydanı tulla qırağa. Yəni, mən sadəcə burada nə izah edirəmsə, onu başa düşməyin bəhs edir. Qayda biz siz nə deyirsiniz? Deyir ki, bunun doğruluğunu yoxlayanda hə qolu ilə yoxla, yanlışlığını yoxlayanda yox qolu ilə yoxla. Qarışdıracaq o qardaş o sizin başınızı. Biz siz nə qarın? Oxuyun buranı. Paxlavanı gördünüzmü sual verir özünə. Gör rəng paxlava istəyir yoxsa yox. Paxlava işarəsini gördüyün anda yaz ki, sual ver ki özünüzə. A bərabərdir B minus 1-ə. Belə bir sual versən bəs edilir. Hə, hə, can hə, get hə qolu ilə. Yoxdursa, get yox qoluyla. Məlim, bir sual verə bilərəm. Buyurun. Məlim, bax, burada C bərabərdir A üstü B var. Aha. Biz nə vaxt orada məsəl üçün C-ni yerinə qoya bilərik də? C-ni axı şərtdə 6 veribdir. C-ni şərtdə 6 veribdir. Məlim, siz də bilirsiniz nətərdir? Riyaziyyat qaydası ilə qarışdırırsınız. Alqoritmdə, riyaziyyat qaydasında bir dənə toplama çıxma lazımdır bizə. Vəssalam. Bilirəm nə demək istəyirsiniz siz. C-ni deyir bizdə 6 verib. Mən 6-nı nətər bərabər eləyərəm axı 2 üstü 3-ə. Başa düşürəm. Belə o mə biraz çatmadı ki, müəllim. Orda yəni bu bizə şərtdə qoya bilirik də yerinə. Burada niyə qoya bilmədiyim başa? Məsələn, şərt deyil axı bu hesablamadır. Yeni dəyər alır. Yox, bildim müəllim. Bax tutaq ki də birincidə yoxla gəlsək. Aha. A, onda məsələn, birincidə yoxla tutaq ki, gəlmişdə düzdür. A bərabərdir. Onda 2 üstə gələk. 3 olacaq. A-nın qiyməti olacaq 5. Bəli, budur. Başqa da bir şey yoxdur. Hə, aydın. Yəni, riyaziyyat qaydasına fikirləşməyin. Elə çox bəsitdir. İncə şeyi var. Bəsitdir çox. Bildim, müəllim, bildim. Yəni, bilirəm siz nəyi deyirsiniz. Siz deyirsiniz ki, məsəl üçün, burada A-nın qiyməti 2-dir. 2 nətər bərabər ola bilər axı 2 plus 3-ə. Belə fikirləşirsiniz siz. Birincidə başa düşdüm, o C-də niyəsə elə düşünürəm ki, orada C-ni 6 qoymalıydıq. Belə amma qaydanı bildirəm. Yox, yox, bərabərdə qoyubsa deməli C təzə dəyər alacaq. Köhnə dəyəri silirik, yəni 6-nı silirik. İş görmürük. Aydın, aydın. Bəzən onu şeyləməkdən ötəri, müəllimə, onları fərqini bilməkdən ötəri. Bax, bizə belə bir dəyər verir. Fikir verin, X-i yuxarıda verib deyil, X-i yuxarıda verib 45 deyə. X-ə yeni dəyər verməkdən ötəri qarışdırmayaq deyə gətirir X-in qabanı 2 nöqtə qoyur. Ki, yəni, eyni rəqəm deyil ha, deyir bunlar.
Belədir, mən X-i tapırıq da. Yeni qiymət alacaq, X-i olacaq o iki nöqtə. Bəli. Amma X-i verib, bunu veribdir. O, bu X-i veribdir. Bildim, məlim, bildim. Orada amma bayaq orada verməmişdi də məncə. Bəli, bəli, bəli. Bəzən vermir, ona görə deyirəm ki, bax, heç birində vermir. O çaşdırdı məni. Aydın, məlim, çox sağ olun. İndi başa düşdünüz, hamı başa düşdü. Başa düşməyən varsa açsın, sual versin. Məlim. Bəli. Əgər orada birincidə şərtimiz ödənməsəydi, yox qoyla gedib cavabı alına bilərdi, yəni ev tapa bilərdi orada. Heç bir fərqi yoxdur. Əgər şərt ödənməsəydi, buradakı evin cavabını tapasaydım, bax. Gəldim bura. Oxum falan. Bu şərt ödənməsəydi, böyükdür desəydik biz buna. Baba, bu burada bərabərdə yox, böyükdür olsaydı. Gəldim bura, A bərabərdə A plus B. Nə alıram A plus B-ni? 5. F bərabərdə A plus C. A yeni dəyər almışdı axı 5. A-nı o dəqiqə aparıb yazıram yerinə ki, başım qarışmasın deyə. F bərabərdə A plus C. A nədir? 5. C nədir? 6. 6 üstə gələk 5, 11 alınır. Əslində, yenə 11 alındı burada cavab. Başqa bir rəqam olsaydı, başqa şey alınardı yəni. Əliyim, üzr istəyirəm. Ola bilərdim ki, arda-arda 3 dənə şərt versin. Yəni, çünki burada 2 şərtlə deyən 3 şərtlə də ola bilər. 10 dənə də şərt ola bilər, heç bir fərq yox. Sən şərtlərin hamısını ödəməlisən. Şərt səni hara aparır, ora girsən. Kişi sağ deyir, bu buna bərabər deyib, deyirsən ki, hə, hə, can, hə, get bura. Getdin yolda qavanı bir də kəsdi. Deyir ki, qardaş, ona cavab verdin, indi mənə də cavab ver. C-4 nə eləyir? 2. 3 böyük kiçikdir 2-dən. O da bu sualı verir. Deyirsən, yox. Deyir, yoxsa bu qapı açılırsa, bu qapı ilə gedir. Görürsən, bu qapı ilə sual verib şeyə gedirsən, şeyə gedirsən. Yəni, alqoritmlə söhbət edin. Heç nə ehtiyac yoxdur, valla. Çox bəsit, çox asan və qəbulda da hər il mütləq düşən testlərdəndir və çox rahatdır. Yəni, 10 saniyə almayacaq. Bəli. Bağışlayın sözü də kəsin. Bax, o 152-də X nə aç, böyükdür. Hə, heç, elə bildim. A, düzdür də, məlim. Bax, həm böyük, həm kiçik. Bu şərtdir də. Bu düzdür nə deməkdir? Bu düzdür nə deməkdir? Qabər deyil. Böyük və yaxud da kiçikdir, deyil. Bir düzdür nə deməkdir? Bu, bundan eyni anlama gəlir. Babu, bu işarə var, fərqlidir işarəsi. Aydın. İkisi qədən fərqlidir, hə, gəl hə qoluna. Yoxsa, yox qoluna. Aydındır. Aydındır mən. Bu işarə fərqlidir deməkdir. Ya böyük olmalıdır, ya kiçik. Yəni, bərabər ola bilməz. Riyaziyyətdə görmədiyiniz şeylər burada interest şeylər çıxacaq qarşıda. Mənasız da gələcəyə hamısı bizə. Bax, ayda. Burada bir dənə çətin məsələ tipi var. Bax, burada nə inirik deməli? Baxın da. Əgər qarşıda bu işarə çıxırsa, Y variantı. Bəli. Qarşıza bu işarə çıxırsa, bu cəm işarəsi. Hə, yuxarıda nə aşağı çıxır? Elə bir şey deyil. 5-in üstü 256-nı tapırsan, üstünə gəlirsən 3-ün üstü 5 zarafat edirəm. Yuxarıda bir gəlirsən. Məlim, o 5 sakitləşin, millət sakitləşin hamız. Zarafat edirəm. Deməli, burada istəyir 3 bıcaq olsun. İstəyir bu forma olsun. Bax, belə bir İnteresini bir şəkil çəkək. Mesaj yazan kimdirsə, əsəb elədi məni. Dincəlin. Bir variantı. Siz mesaj yazdıqca, mən ekrana yazı yaza bilmirəm. Gəlirəm bura. Bax, belə bir figurdur məsəl üçün. Elə döyülüb, belədir figurum. Və yaxud da buna bir dənə qulaq çəkək, belə olsun. Heç bir fərqi yox daha bayaqki figurlarına. Sizi fərqli-fərqli işarələr verib çaşdırır sizi burada. Bu işarədə hansı işarə olur olsun fərqi yoxdur. Bütün işarələrdə. Böyükdən kiçiyi çıxıram, üstünə 1 gəlirəm. 5-dən 2 çıxdım, üstünə 1 gəldim. 5-dən 2 çıxdım, 3 üstünə 1 gəldim, 4. 3-dən 1 çıxdım, üstünə 1 gəldim, 3. Axırda aldığım cavabları vuracam bir-birinə. 4 dəfə 3-dən 12. Budur, başqa bir şey deyil yəni. Yəni, bunları görüb bu cəm işarəsini mən nətər tapacam, P-ni nətər tapacam, nə bilim, nə qalacam deyə fikirləşməyin. Böyükdən kiçik çıx, üstünə 1 gəl. 5-dən 2-ni çıxdım. 5 aşağıda da ola bilərdi, ha, 2 yuxarıda da ola bilərdi. Fərqi yoxdur. Böyükdən kiçik çıxıram, yuxarıdan aşağı yox. 5-dən 2-ni çıxdım, üstünə 1 gəldim. 5-dən 2-ni çıxdım, 3 üstünə 1 gəldim, 4. 3-dən 1-i çıxdım, 2 üstünə 1 gəldim, təzədən 13. Aldığım cavabları da vururam bir-birinə 12. Çingiz, buyur.
Bəli, onu deyəcəydim mənim. Axırında dediniz, oldu. Axırda bir-birinə də vururuq. Hə, oldu mənim. Bəli, axırda da bir-birinə vururuq. A variant. Vəssalam, ab budur. Başqa da bir şey yoxdur. Öldürmüşlər mənim. Bir dənə, nə olar ki, axşam-axşam yuxum qarşında zarafat elədim. Hə, davam edirik. Bir dənə modifikasiya bloku tapa bilsəm, süper olar. İndi biz siz neyindir? Təzələrdən kim var başqa burada? Qoyacağım kim var başqa burada. Sualda heç sual ben. Vermədiyim adam var burada. Heç sual vermədiyim var burada. Ben varam, məlum. Mən də verməyibsiniz. Mən də varam. Tamam. Sırayla hamıza verim. Birinci yuxarıdan ad şeylə başlayaq. Sadiq. Bəli. Bunu bir dənə siz işləyin də. Neçəni? 160-ı. Deyin, laf mən qeyd edim üstündə bir yerdə işləyək. Daha rahat olsun sənin üçün. Gözəyədə. 45. 45 olacaq böyük ehtimal, bəli. Böyükdən kiçiyə çıxdım. 3-dən biri çıxdım, üstünə bir gəldim, 3. 5-dən biri çıxdım, üstünə bir gəldim, 5. 4-dən 2-ni çıxdım, 2. Üstünə bir gəldim, 3. 3 dəfə 5-in 15, 15-də 3-ə vurdum, 45. Vəssalam budur. Çox da bəsit şeylər, kəşf edə suallar üçün. Əslində bundan da bəsitlər düşür qəbul. İndi göstərəcəm qəbul testlərini. Amma baxsan, isə belə qəbul olar. Bunlar zarafat edirlər bizdən. Amma bir ildə gətirib elə çətin suallardan gözünü qorxudurlar. Vabşı, arxaya düşə bilmir insan. Buna qayıdacaq birazdan. Qoy bir dənə modifikasiya bloku tapım. Hə, bir də var burada. Modifikasiya bloku. Bir dənə də bundan işləyək. Görək nəzər gedir. Demişdim ki, modifikasiya blokunu gördüyümüz anda başlanğıc dəyər, son dəyər, artım. Başlanğıc, son, artım. Başlayaq. Deməli, 2-dən 15-ə kimi gedəcəyi i dəyərlər olacaq. Ha? 2-dən 15-ə kimi gedəcəyi 300 artır. Hamı, əsas da təzə gələnlər 4 qulağı ilə qulaq asınlar. İkisini də əlavə edin, hərdən tapışıq. Deməli, 2-dən 15-ə kimi gedəcəm, 300 artıra. 2, 5, 7, 5 nə də bular? 7 nə də bular? Deyin görüm. 2, 5, 8, 11, 14. Bir dənə də 3 əlavə eləyəsi olsam, 17 edir deyən əlavə eləmirəm. Deməli, İ-miz dəyərləri aldı. 2, 5, 8, 11, 14. Lap yaxşı, xeyir, uğur olsun. Gətirdim, bu dəyərləri saxladım qıraqda. İndi modifikasiya bloku bizə deyir ki, İ-nin bütün dəyərlərini yerinə qoymalısan, qardaş, məcbursan. Gəlib bir-bir hesablayacağım indi. Ola bilər, emin 41, daha yaxın kimi gəlir. Deməli, baxaqın. P bərabərdir P plus İ. P-miz nədir? 1. Plus İ deyir mənə. İ-nin birinci dəyərini qoyuram yerinə. 2-ni qoyuram, sonra silirəm. 1 plus 2, elədi 3. P-nin yeni dəyəri nə oldu? 3. Sildim bunu, yerinə 3 yazdım. Silirəm qalanlarını. P-nin yeni dəyəri oldu 3. Gəldim indi bura. Modifikasiya blokunu keçdim, düşdüm aşağı. P bərabərdir P plus İ. İ-mizin dəyəri nə oldu? İ-mizin dəyəri oldu 5. Yeni dəyəri də. Hamısını qoymalıyam sırayla yerinə. P-mizin dəyəri 3 idi, İ-mizin də dəyəri oldu 5. Bu oldu 8. P-mizin yeni dəyəri oldu 8. Bu 3-ü silirəm, yuxarıda P-yə yazdığım yeni dəyəri. Silirəm, yerinə yazıram 8. Düşdüm aşağı. İndi İ-mizin də yeni dəyəri lazımdır da bizə. Bunları da silim qoy. İ-mizin də yeni dəyəri lazımdır bizim. İ-mizin də 5-i qoymuşdum bəyək, indi 8-i qoyacağım tezdən. P bərabərdir, P plus İ, P-miz 8 idi. İ-mizin də 8 dəyərini qoymalıyıq. İlədim 16. P-miz oldu 16. Gəlirəm buradakı yeni dəyərini sildirəm. Yerinə yazıram. P-nin yeni dəyəri 16. 8-i qoymuşduq yerinə. İndi gedirəm 11 dəyərini qoyacağım İ-nin. Gəldim bura. P-miz neçədir? 16. İ-miz neçədir? 11. 16 üstə qədər 11 elədi 27. Gedirəm yuxarı. Bu 16-nı da sildirəm. Yeni dəyər oldu 27. Gəldim aşağıya qayıdıram, bunları təmizləyirəm.
İmizin indi soruşacaq da, İmizin də son dəyərini yerinə qoyuram. Modifikasiyanın son dövrüdür. 27 qoyuram P'nin yerinə. İndi yerinə qoyuram 14. 27 plus 14 nə elədi? 41. Bu randı modifikasiya bloku qutardısa, keçirəm nəticəyə. Nəticəyə keçəndən sonra P'ni alıram. P'mizin son dəyəri nə idi? 41. Burada aldıqdan sonra 41 yazmalıydım. P'mizin son dəyəri 41. B variantı. Məsələn, başa düşməyən varmı? Açsın, bir də izah edeyim. Millət, biriniz o birinizə baxmayın ha. Məlim, bəzən... Məlim, bir sual olar. Məlim, bir sual verim. Buyur, buyur. Mən bir sual verim. Məlim, burada siz o ilərin yerini yazdınız. 2-dən 15-ə qədər 3-3 art-arda getdi dahilə o. Orada, bəli. Məsələn, ən axırıncı tutaq ki, deyirəm də, indi 15 özdə daxil olsa 5 də yazasıydı. Bəli, 15 alsaydım 15-in özdə daxil olasıydı. Bəli, 15-in özdə daxil olasıydı. Mən başdakını yəni, həmişə bu, yazırıq. O birinci yazdığını başdakını həmişə, çünki oradan başlayıram. Bu da, hı, yenə deyirəm sizə, bax, bu artım 1-1 olsaydı, 1-1 olsaydı, 15-in özünü də daxil eləsin. Və yaxud da elə bir artım olardı ki, gəlib, axırıncı cavab 14 yox, 15 alınardı. 15-in özünü də götürərdim. Prost, axırıncı cavab 14-də alınıb. Mən bir dənə də 3 kələsi olsam, Elyası idi 17. Ona görə 15 o yox idi onun çərisində. Ona görə götürmədim. Bir dənə sual aydın verin. Olmayan. Buyur, buyur, üçdürüm. Mən elə bir bunun cavabını almışam almanı. Amma belə bir şey maraqlıdır mənim üçün. Elə bir ki, biz orta, məsələn, deyirik də 2, 5, 8, 11, 14. Məsələni elə bir şərt verə bilərmi? Elə bir 8-də məsələn dayanaq, heç 11-14-də getməyək və yaxud yəni ən kiçik, ən böyük qiymətli olan deyə bilər. Yoxsa 100% elə 14-də kimi gedib axırda onun cavabını almalıyam. Yəni ümumi almışam, sadəcə maraqlıdır. Bu formada sən şərt veribsə, hələ ki bu formanı izah edirəmsə, bu formada miqlərdə verir, şərtlər verir, modifikasiya şərtləri verir, onları da izah edirik. Sən hələ ki bu formasını keçmişsən, bu formayla bağlı sual olanlar varsa versinlər. Yəni, sənə qarşıma heç bir şey çıxa bilməz, narahat olma. Bir dənə sual verim. Çıxma olsa belə mən izah edirəm. Buyurun, eşitirəm. Mən burada E-nin dəyərlərini hesablayıb, üstünə P-nin qiymətini gələndə də 41 eləyir. Normal yerinə qoyub hesablayanda da. Həmişə belə olur o, yoxsa? Xeyr, təsadüf düşüb. Təsadüf düşüb, yəni. Niyə də bilirsən? P'nin dəyəri 1 idi deyən, 1 idi deyən. Burada da 1-dən başlamış. Orada 1-ə görə deyil. Bəli, bəli, 1-ə görə. Yəni P'ni gələr burada 5 verər, nə bilmə verər. Zırt deyib qalar orada. Boş ver. Burada çıxır. X 2 nöqtə bərabərdir falan şey belə ardıcıl ard gedirik belə bloksuz. Eləyəcək, onlar da eləyəcək. Tələsməyin eləyəcək. Hamısını eləyəcək. Dənə atdadamın dədəmin can haqqı, hamısını bu günlərimi eləyəcək, narahat olun. Bir dənə dəyəm qoy, bir dənə baxıb görüm, bunlardan bir şey qaldı mı, bloklardan bir qutaraq canımız. Ondan sonra onların hamısına keçəcək, narahat çox yoxdur. Hamısına keçəcək. Bircə saniyə, çap bloku istəyirəm, bir dənə çap məsələsi istəyirəm. Çap sayını soruşam. Elə həmin səhifədə var idi, məllim. Həmin səhifədə var idi. Var idi, da məllim orada, magistral. Var idi, ha, bir deyə burada var. Deydi. Hə, var imiş. İndi bura baxırıq. Əsasda təzə gələnlər. Baxırıq bura. Deyir ki, aşağıdakı blok sxemə əsasən magistral ifadəsi neçə dəfə çap olunur? Səbnə, vallah başa düşmədim, yenə yazdın ora. Və yaxlan, dedim, səsinizi açın, deyin dərdizi. İndi yazıcı durmuşsun, bilmirəm, nə yazmış sonra. Deməli, magistral ifadəsi deyir, neçə dəfə çap olunur? M bərabərdir 2, K bərabərdir 2. Gəlirəm indi bura. Mənə sual verir. Deyir, magistral ifadəsinin çapı bağa çap blokudur. Bir şeyi yadınızda saxlayın. Əgər sizdən çap sayını soruşursa, ümumiyyətcə belə bir şey deyim. Hər bu çap blokundan keçəndə bu bir dəfə çap olunacaqdır. Onu bir dənə yadımızda saxlayaq. Çap blokundan hər keçəndə bir dəfə çap olunacaq. Kənara bir dənə belə bir xətt qoyacaq ki, bir dəfə çap olundu deyə. Yadımızda qalsın deyə. N-imizi 2 verib, K-mızı da 2 verib. Keçirəm bura. Aşağı şərtimə. Deyir, N kiçikdir və yaxud da bərabərdir 9-a. N-imiz 2-dir.
Bəli, kiçikdir. 9. Gəldim bura hə cavabına. Heç baxmıram bura. Gəldim bura hə cavabına. Hə qolu ilə gedəndə magistroldan keçəndə bir dəfə çap olundu mu? Bir qoyuram kənara. Gəldim aşağı. Deyir M bərabərdir M plus K. M bərabərdir M plus K. 2 üstə qədər 2 elədi 4. En təzə dəyər aldım. Bərabər 4. 4-üm də apardım. Yazdım yerinə ki, işimi qarantiyalım, köhnəni silim. Birdən çaşıb edəyərim. Ox işarəsi biz apardı bura. Deyir, en kiçikdir və yaxud da bərabərdir 9-dan hələ də. Bəli, enimiz 4-dür. Kiçikdir 9-dan. Gəldim aşağı. Dincəlmədiləri. Gəldim aşağı. Magistrot ora dəydiyim anda bir də çap oldu. Gəldim ondan da aşağı. M bərabərdir M plus K. N-imiz neçədir artıq? N-imiz 4-dür. 4-ün üstə 1-də 2 gəldim. K-mız dəyişməyib 2-dir hələ də. 4-ün üstə 2 gəldim, elə də 6. Vaxt itirmədən yuxarı gedirəm. 4-ümü də silirəm. Təzə dəyər olan 6-nı yazıram ki, çaşmayın. Fırlandım, gəldim bura. Qaytardı, gətirdi bura. Deyir ki, N kiçikdir və yaxud da bərabərdir 9-dan. Bəli, kiçik şərti ödənilir. 6 kiçikdir. Magistrolu keçəndə bir dəfə də çap olundu, bir də yazdım qırağa. Gəldim bura çatanda görürəm ki, M bərabərdir M plus K-dır yenə. 6 plus 2 bərabərdir 8. Yenə eyni qaydada çaşmayayım deyə yuxarıdakı altında silib 8 edirəm. Ki, yox, elə olmasa çaşarsa. Çox adam şifahiş deyir. Babayaqdan səhv yazdılar, düzəldirlər o cavablar, mesaj bölməsini dağıdırlar. Çox adam şifahiş deməyir. Yox, mənim mən çaşıb birincidə sonlandırmışdım. Bəsdir sanki, kəs. Deməli, yalandan şey deyib, səhv işləyib, gəlib şey deyir. Məlim Allah qədər elə bu 4 dənə işləyib sonlandırmışdım. Dəyin görüm. Deməli, ən kiçikdir və yaxud da bərabərdir 9-dan. 8 almışam cavabımı. Bəli, kiçik şərti hələ də ödənilir. Emin zarafat edirəm, apardım. Kiçik şərti hələ də ödənilir. Gəldim bura. Ənimiz yenə eyni hesablamanı deyir. 8 plus 2 elədi 10. Qayıtdım. Yuxarıdakı qoy silim düzəldim. N-in dəyəri artıq oldu 10. Qayıtdım ox şərhəsinə təzələnən bura. Ən kiçik və yaxud da bərabərdir 9-dan. Xeyr artıq 10. Kiçik deyil. Bəli. Ora çap qoymadınız. Üzə 4-üncü çap. Kiçik ola çap qoymadınız müəllim. Onu deyir. Gördünüz səbəb bir də çap olundu. Oradan keçə axırıncı çəpə keçəndən sonra burada artıq 10 aldım, gəldim şərtə baxıram ki, ən kiçik və yaxud da bərabərdir 9-a. Xeyr, nə kiçik deyil, nə bərabər deyil. 10-dur artıq. 10 böyükdür 9-dan. Yox qolu ilə gəlirəm bura. Artıq indi buranı baxacağam. Yenə qrupladacaq bizi. Deyir ki, ən kiçik və yaxud da bərabərdir 0-dan. N-imiz artıq 10-dur. İndi deyir, nə qədər üstünə gəlmişsən, elə çıxa-çıxa gedərsən. 10-dur. Kiçik deyil, böyükdür. Gəldim, yox qolu ilə girirəm artıq bu səfər. Magistrol sözünə dəydiyim anda bir dəfə çap olundu, yazdım kənara. Düşdüm aşağı, n bərabərdir n minus 3. N-imiz neçə idi? 10. Minus 3 elədi 7. N-i gedirəm, indi də silirəm. Deyir, nə tər artırmırsan, yenə də əlavə edə. Azaldı get. Elədi 7. Gəldim bura. N kiçik və yaxud da bərabərdir 0-dan. N-imiz 7-dir. Kiçik və yaxud da bərabərlik şərti yoxdur. Ona görə gəlirəm aşağı. Çünki N böyükdür. Yox qolundan keçdim. Magistrala dəydim. Magistrala dəydim. Bir dəfə də çap elədim. Yazdım kənara. N bərabərdir. N minus 3. Bu səfər N-imiz neçədir? 7. Buradakı 7-dir. 7 minus 3 bərabərdir 4. N-imizin yeni dəyəri oldu 4. Ona görə onu silib yerinə yazıram 4. Bunlar da hərəkəsidir. Gəldim bura. Bir də qayıtdım bura. N kiçik və yaxud da bərabərdir 0-dan. 4 deyinimiz. Bəli, yox, xeyr, böyükdür. Gəldim, xeyirdirsə, xeyir qoyuna gəldim. Magistrala dəydim, bir dəfə də çap alındı. Gəldim, aşağı düşdüm. N-imiz neçə idi? 4. 4 minus 3, N-in yeni dəyəri oldu 1. Gedirəm yuxarıda, dəyərimi sildirəm. Artıq yeni dəyərin 1-ini yazıram ora. Gəldim bura, fırlandım, gəldim. Deyir ki, qardaş, N-imiz kiçik və yaxud da bərabərdir 0-dan. Xeyir, hələ də böyükdür, 1-dir N-imiz. Yox qoluna gedirəm. Magistrot bir dəfə də çap olundu. Düşdüm aşağı. N bərabərdir. N minus 3. N-imiz neçə idi? 1.
Minus 3 elədim, mənfi 2. Gəldim buranı silib, mənfi 2 edirəm. Fırladı məni şərt, apardı təzlənən bura. En kiçikdir və yaxud da bərabərdir sıfıra. Bəli, kiçikdir. Ona görə hər qol ilə gedirəm, sonlandırdım. Məndən nəyi soruşmuşdu? Magistrol ifadəsi neçə dəfə çap olunur? 4 dəfə burada çap olunmuşdu. 4 dəfə də burada çap olunurdu. Elə də 8C variantı. İndi mən yenə deyirəm, hər də senin addımını izah edirəm deyə sizə uzun gəlir. Amma işləyərkən rahat işləyəcəksiniz. Buradan biz anlamadığı bir şey olan var mı? Zərrə qədər qaranlıq demirəm ha, kölgəli belə qalan yer varsa deyin, gizlətməyin. Bəzən yoldaşlarımızda bir psixoloji var idi, keçən il daha çox idi, bu il elə çox rastlaşmıram ondan. Yəni, uşaqların çoxsuz o sualı vermir deyən, başa düşmədim deməyə çəkinir ki, o buydu uşağın içində mən nətər deyim, başa düşmədim deyə. Eləməyin elə bir şey, heç kim eləmirsiniz, özünüz eləyirsiniz. Yəni, Məlim. 100 dəfə deyin, 100 dəfə izah edeyim, problem yox. Yəni, o misalı gəlib, indi aydındır deyib, yaxud da səhsiz çıxartmayıb, sınaqda və yaxud da hər hansı bir yerdə qarşıca səhv olaraq eləsəz, onda püs eləyərsiniz mənə, yəni indi yox. Maliyyə işləyirəm. Məlim, belə bir blok sxem tapıb birlikdə işləsək olar. Necə yəni? Yəni, burada testlərin arasında varsa növbəti birini birlikdə işləsək olar sizlə. Olar, testi verəcəm də onsuz da sizə. Test göndərəcəm sizə, işləyəcəksiniz. Gəlin dəfə hamısını bir yerdə işləyəcək onsuz da. Dostum, deyirəm, məsələn özləri çoxdur, tiplərin hamısına baxa bilək deyə. Məli, ümumi test verin, 2-3 dəqiqə vaxt verin, işləyək elə. Evə verəcəm də onsuz da. Helal olayası olsaq, gəlib 2 saat 2-yə çatacaq. Hələ qarşımıza bir sürü neçə tipli məsələlər var. Aldım. Ay, mənfisi o da, ay. Nəfisi o, hələ indi başdır, məsələn şəhət deyən gör. Hə, davam edin. Valla qutarmanı bilmirəm, amma əsas məsələlərə keçirik yavaş yavaş. Onları qutardıq. İndi hər kəs bağlayır, hər kəs bağlayır, kim açsın? Osman, aç bir dənə mikrofonu, birini izah edəcəm, ondan sonra diğerini sən ilə. Yaxşı mənim. Deməli, əvvəl hamıya eyni şəkildə izah edeyim, ondan sonra 120-119 mənə indirəm, 120-nin Osman edəcəm. Baxaqın deməli. A-mızı verib 7, B-mizi də verib 8. Deyil, Y-in qiyməti neçəyə bərabərdir? Belə bir şey görən kimi, hamı deyir ki, qəliz bir şeydir, bunu hesab almalıyam, onu hesab almalıyam, bəzən bunu logaritma ilə verir, limit ilə verir, nə ilə verir, boş verin, geçin. Bax, deyir ki, şərtlər verilib, bax. Bu ödənirsə, bunu hesabla. Bu ödənirsə, bunu hesabla. Bu ödənirsə, bunu hesabla. Çox da bəsitdir, yəni, heç bir şey yox. Gəlirəm, baxıram, A-mız 7-dir, B-mız 8-dir. A böyükdür B-dən. A-mız 7-dir, B-mız 8-dir. Deyil deyən sildim, heç bunu hesablamayacağım. Və yaxud da üçüncüyə baxıram, A bərabərdirsə B-dən deyir, A-nı B-yə vur. A bərabərdir ki, B-yə, yox, ona görə üçüncünü də sildim. A kiçikdir B-dən, bəli, 7-8-dən kiçikdir. Ona görə bunu hesablayıram. A plus B-miz nə elədi? 15. 119 aldım, 15. Osman aydın oldu bu. Bəli, mənim. İndi keçək, gəl 120-ni sənə. Yaxşı, mənim. Birincisi də müəllim uyğun gəlmir. Yəni 3-dən böyük ola bilməz bərabərdir. İkincisi də 0 böyük ola bilməz 3-dən. 3 böyükdür 0-dan. 3-cü uyğun gəlir. O da 14 eləyir. O da 14 eləyir. X-in kvadratı, yəni 3-ün kvadratı 9, üstünə 5 gəldim 14. Bəs salam bu qədər bəs. Belə. Keçirəm 121 tipim. Buyurun, eşidirəm. Oradakı yenədir. Nədir? Xəyalədir. Bunu deyir. Bəli. Alo. Hə. Bunun E-nin yerinə gətirər sizə Ö versin. Bunun da yerinə Ş versin. Heç bir anlam ifadə eləmirsə. Gətirib bura bilirsiniz nə verəcəkdir? Onda gərək müəllim X də orada ya Ş olsun və yaxud da Ö olsun. Onu deyirəm da, deyirəm ki, sən E-nin dəyər nədir? E ixtiyari rəqəm deməkdir. Daha xəyali hər hansı bir rəqəm mənasında gəlir, deyəcək də. Bildim, mən demək istədiyi odur ki, məsəl üçün, ikinci şərt ödənsədə necə hesablayacaqdır? Ödənməz idi də, onu deyirəm də. E üstə 3 olacaqdır cavab.
Yox e. Hətta E-nin üstü 3 olasıydı. E-nin kubu olasıydı. Cavab bu olasıydı. E kubu. Amma sənə gətirib burada bəzən bir sən nə verir? Gətirir verir loqaritma, limit, nə bilim, nə doldurur ki, sən misalı görən kimi qaçasan orada. Əslində baxırsan ki, səndən heç onu istəmirmiş, başqa şey istəyir. Riyaziyyata baxası olsaq... 3-4-4-4 deyilsin. Bəli. Riyaziyyata baxası olsaq, ixtiyarı, yəni xəyali bir rəqəm deməkdir. Riyaziyyat yolu ilə gedəsi olsaq. Ona görə... E-üstü X mənim, X-ə bərabərdir. Bəli. Deyirəm ki, E-üstü X, X-ə bərabərdir. Bilmirəm, indi orasını riyaziyyatçılar yaxşıdırlar. Mən şimdi başqa cür... Riyaziyyat müəllimiyəm da mən. Aysa, riyaziyyat informatika müəllimizə. İkisi bir yerdədir. Gələn dəfə yadına sal. Gələn dəfə yadına salacağım ki, informatika müəllimi. Buyur. Keçirib, oydu. Məsələn üçün də bu dəqiqə bəsit məsələnin üstündə nə qədər deyəndi. Deməli, gəlirik bura 121-ə. Zurnanın zırt dediyi yer buradır. Nəyə görə elədi? Çünki tənbəllik eləyir uşaqlar. Tənbəllik eləyirlər şeyi çəkməkdə. Alqoritmi çəkməkdə. A-mız 5-ə bərabərdir. A bərabərdir 5. B-miz də 3-ə bərabərdir. C-miz də 4-ə bərabərdir. Bunları mən gətirirəm. Bir dənə alqoritm yaradıb verirəm onun içərisində. Bir dənə belə verilənlər bloku açıram. Yazıram ki, A bərabərdir 5. B bərabərdir 3. C də bərabərdir 4-ə. Bir dənə də gəldim aşağı. Belə bir şərt bloku çəkirəm. Deyirəm ki, A kiçikdir. A kiçikdir C olarsa. Bana şərt verir özü. A kiçikdir C olarsa, onda, onda nə deməkdir? Yəni, hə cavabında. Əgər hədirsə, A bərabərdir A plus B. A bərabərdir A plus B. Mesaj yerinə yazanlara qəşən söz deyəcəm bir dəqiqə. Səhərdən 20 dəfə demişəm. Hövsələm daralır hocam. A bərabərdir. Yox qolunda bu həq oldu. Yox qolunda da A bərabərdir A plus B. B bərabərdir A plus B. Gəldim bura. İkisindən də cavab gəlir. İcrasından sonra C bərabərdir A plus B-ni tapın. C bərabərdir A plus B. Gəldim bura. Bax, bizdən əslində bunu soruşur. Deyir ki, A-mız A bərabərdir 5, B bərabərdir 3, C bərabərdir 4 olarsa. Əgər, 4-dür deyir. Əgər A kiçikdir C olarsa, A kiçikdən C, A C-dən kiçikdirsə. Bunu hesabla deyir. Əks halda, yəni kiçik deyilsə, bunu hesabla deyir. Və bunların hesablanması nəticəsində alqoritmi icrasından sonra da burada C-nin qiymətini, C bərabərdə A plus B-nin qiymətini tapın. Gəlirəm, baxıram məsələmə. A kiçikdir C-dən. A-mız 5-dir, C-mizdə 4-dir. Xeyr. Ona görə yox qolu ilə gedirəm. Yox qolunda mənə yazır ki, A bərabərdə A plus B. A bərabərdir 5 plus 3. 5-miz nədir? 5-miz. A-mız nədir cavabı? 8. Qoy bunu fərqli rəngli edək. Daha yaxşı bilinsin. A-mızın yeni dəyərini aldıq 8. B bərabərdir. Bax, yeni dəyərini aldım 8-sə, burada 8-i yerinə qoyuram. Ha. B bərabərdir. A plus B. 8 plus 3. B bərabərdir 11. A-mız oldu 8. B-mız oldu 11. Gəlirəm bura. C bərabərdir deyir, alqoritmin icrasından sonra bunu ödənmədi də. Bu şərt ödənmədi deyəm, bunu hesablamadım. Bunu hesabladım, aldım A ilə B-nin yeni dəyərini. İndi C-nin yeni dəyəri soruşur bizdən. C-nin yeni dəyəri də A plus B-dir deyir. A-mız nədir? 8. B-miz nədir? 11. Aldım cavabda 19. Cavabımız B variantı. Sualı olan mənim varsa... Blok sxem çəkmədən də eləyə bilərik də, müəllim, vaxt getməsin. Vaxt getməsin deyəndə blok sxem çəkib elə bir şəkildə eləyərsiniz ki, eləyə bilərsiniz, eləmək. Olur, olur. Yəni, uşaqların çox,
Niye olmur ki? Rahatça konu edə bilərsiniz. Olarsa deyir, bu bunu hesabla, olmazsa bunu hesabla. Bayaq dedim de onu onu demirəm. Məsələ bundadır ki, gəlib yəni tələm-tələsi eləməkdənsə, işinizi qarantiya alın. 10 saniyə vaxtı üzə əlavə gedəcək. Heç də olmaz. 5 dəqiqə çək gözün qabağında gör bunu. Belə görmək daha rahat. Blok sxemə yoxsa ehtiyac da yoxdur. Nə ehtiyac var ki? Ben verə bilərəm. Buyur, buyur. Mənim bu yox qolunun altında A bərabərdir. A üstü gerək 5'dir bu. A üstü gerək B demirəm bayaqda. B'dir, mən 5 görürüm. Deyirəm mənim. Gör, mənim isə ki, qulaq asmırsan mənə? Qulaq asıram ya mənim. Sadəcə olaraq. Bura baxıram, deyirəm bu başqa cürdür. Bu niyə başqa cürdür? Bildim mənim. A bərabərdir. A plus B. A bərabərdir. A plus B. Kimə aydın deyil? Açsın, desin, izah edeyim. Herkes aydındır. Heç can sağlı. Eve verdiğim testlerde göreceğiz. Geldim bura. İndi bunların biraz bəstindən başlayırıq. Çətinə doğru gidəcək. İkisindən də bundan işləyəcək. Ondan da dərsimiz yekunlaşacaqdır. Əməllim. Hani bak, mən 122'ndir. Bak, 122 tipli olanlar deyirəm. Nəyəsə əvəz etməli olur. Yoxsa. Hamısına baxacaq. Tələsməyin, tələsməyin bizə. Bir cələnə hamı səsi bağlasın. Hamı səsi bağlasın. İzahın ortasında sual verməyin. İzahdan sonra saxlayacağım. Kimin nə sualı var təkrardan versin. Bir cələnə şərtə baxıram. Məndən nəyi soruşur? Deyir ki, alqoritmin nəticəsindən sonra X'in qiymətini tapın. X'in qiymətini. Nəticəsindən sonranı istəyirəm bizdən. Nəticəsindən sonranı istəyirsə əgər sualda, mən başdan sona doğru hesablaya gedirəm. Başdan sona doğru hesablaya gedirəm. Yuxarıdan aşağı. Bəli, C yazanlar doğrudur. Afərin, afərin. Ekrana yazı yazan buram, mən. C, Y-imizi verib 3. Gəlir indi x təzə dəyər alacaqdır. Dedim ki, nəticəsini soruşursa yuxarıdan aşağı doğru sırayla gedəcəm. Yazma deyirəm, hələ mən sözümə gülücü yatırıq. Y-imizi verib 3. X-imiz yeni dəyər alacaq. Y plus 5. Y-imiz nə idi? 3. Y plus 5 bərabərdir. X-imizin yeni dəyər oldu. 8. Gəldim aşağı. X-imiz yeni dəyər alacaqdır. X bölünsün 2. X'imiz ne idi yeni değeri? 8. Bölünsün 2, 4. Geldim aşağı birden. X beraber de x plus 3. Köhne değeri unuturuq demişdi. Algoritmda ardıcılıq önemli demişdi. X beraber de x plus 3. 4'dü plus 3 beraber de 7. X'in yeni değeri oldu 7. Bu sefer 4'dü unuturam. Geldim aşağı. X beraber de x plus 8. 7 plus 8. Ne dedi? 15. Cevap C var ya. Yani. İndi kime aydın değilse açtın sualını versin. Ben demeyin ha bunun falan bir variantı düşebilir. Her variantı işleyecek. Bu meselenin bu forması aydındı mı aydın değil mi diye. Aydındı Məlim. Tamam. Məlim. Ben. Ben özür istedim. Bunun aşağıdan yukarı işte getmek olur da məncələ. Değil aşağıdan hal-hazırda aşağıdan yuxarı necə işləyə bilərsən ki? Şərtdən asılıdır. İşlə görüm aslan bunu aşağıdan yuxarı. Əli, mən işləmişəm. İndi qaqanın özünə görə yöntəmləri var. Qaqaya quzu kəsərəm mən. İşlə də bəlkə biz bilmirik. Mümkün deyil aşağıdan yuxarı bunu işləmək. Sən hələ buradakı x-i tapmamışsan. X-in qiymətini bilmirsən axı. Aşağıdakı x-in dəyərini bilmirsən axı. Variantlarla işləmək olur da, müəllim, variantla. Variantı ne inirsən ki sən onu? Mən sən bunu deyirəm də rahat yolunu. 10 saniyə çəkir. Bax, Y-imizi verib 3. 3'ün üstünə 5 gəldim, 8. 8'i böldüm 2, 4. 4'ün üstünə 3 gəldim, 7. 7'ün üstünə 8 gəldim, 15. Bundan da daha tezdir variantı qoymağa. 3 saat variantı qoy tap deyə. Bunu daha rahatdır. Baş istəyəm mənim, baş istəyəm. Bildim. Başım var olsun. Bu variant, variant yenə variant deyirəm. Mən də variant aklıma düşdüm. Deməli, şey, Aysen'den Mətin, aydındır mı bu forması? Bəli, məlum. Bu bəli, bəli.
Baxaq görək başqa nə formalar var. Əsas formalar qabaqdadır. Bir də bunun aşağıdan yuxarı gedən forması var. Onu da izah edək. Bir də belə forması var məsəl üçün. Burada nə deyir artıq? Diqqətlə baxırıq məsələyə. Deyir ki, alqoritmin yerinə yetirilməsi nəticəsində, nəticəni soruşmur ha bizə, nəticəni verir. Nəticəsində Y dəyişəni 10 qiymət almışdır. Y dəyişəni ən son dəyəri var ha, o bu. Bu 10 qiymət alıb. Bu deyil ha, bu başqa bir şeydir. Bu əvvəlki Y-dir. Bax, bu alıb 10 qiymətini. Alqoritmin yerinə yetirilməsi nəticəsində Y dəyişəni 10 qiymət almışdır, deyir. Alqoritmin yerinə yetirilməsinə qədər, yəni ən başda, yerinə yetirilməsinə qədər X dəyişəninin qiyməti neçə olmuşdur, deyir. Bax, buradakı Y-i hələ ki qoymanda qırağa, yazmayın heç nə aşağı. Buradakı X, bu X-dir, baba, bu X-dir. Bir əvvəlki X-də, bura qədər çünki dəyər dəyişməyib, ən son burada dəyişib X dəyərinə. Bunu gətirib bunun yerinə qoya bilərəm mi? Qoya bilərəm. Gəlib yazıram ki, bu X-in yerinə, baba, bu X-in yerinə gətirib bunu qoyuram. Y plus 2-ni. Yazıram ki, birinci X-in yerinə yazıram Y plus 2. Y plus 2. Bu bilirsiniz nədir? Budur. Yəni yuxarıdakı. Plus bir dənə Y burada var. Y plus 2 plus Y. Yox, səbir. Y plus 2 plus Y bərabərdir 10. 2Y bərabərdir 10. Y də bərabərdir 5. 5. Y aldım 5. Aynen, səhv hesab olmadır ki. Mənim səhv hesabım. Şey niyə ləğv elədi sordu? Səhv hesab olmadır ki. 2Y kvadratı bərabərdir 10. Bir dəqiqə gözləyin. Kvadrat da yoxdur orada. Yox, heç alınmalı. Şimdi nəzərə almadınız, müəllim. Ona görə deyirəm mən. Ortadakı kimi nəzərə almadınız. 4 alınmalı. Deməli, X bərabərdir. X-in yerinə Y plus 2 qoyuram. Ay, müəllim, səsiniz pis gəlir. Elə bir suyun altında danışırsınız. İndi gəlir yaxşı. Suyun üstünə çıxdım. Deməli, x-in yerinə qoydum y plus 2. İkinci də bir dənə də y var. Y plus 2 plus y. Bərabərdir neçədir? 10-dur. 2y plus 2y plus 2 bərabərdir 10. Y bərabərdir 8. Y də bərabərdir 4. Bildim bunu deyib. Y-mi tapdım 4. Deməli, bərabərdir 10-dur. Bu y-im də 4-dür. Bu yox ha, bunun dəyərini 10 verir. Əvvəlki y-im 4-dür. Yəni, bu y-im 4-dür da eyni anlama gəlir. Bunu birazdan oxşarlarına göstərəcəm sizə. Yuxarıdakı y-im oldu 4. İş buradakı x-imi tapa da bilərəm, 6 deyə yaza da bilərəm, problem yoxdur. Buradakını da tapa bilərəm, onun üstə 4 plus 2 nə elədir? 4 plus 2 deyə qabağında verilib də. Buradakı dəyər oldu 6. Bu 6-dirsə, bura qədər dəyişməyib də dəyər. Bu, bunu ola bilməz ha. Bax, bunu silim. Bu x 6-dır. Y-imiz bura qədər neçədir? 4-dür. Bu y-imiz 4-dürsə, deməli bu y də 4-dür. Bu y də 4-dürsə, mən nədən 1 çıxıb 4 almışam? 5-dən 1 çıxıb 4 almışam. İndi belə bir şey deyim sizə. Həmişə, əgər alqoritmin yerinə yetirilməsi nəticəsində deyirsə, heç demirsə də vaxtı, fərq yoxdur. Bir şeyi yadınızda saxlayın. Bax, sağdan sola doğru, bax, belə çəpinə yox ha. Bax, sağdan başlayıb sola doğru çəkilən xətt yox. Həmişə, soldan başlayıb sağa doğru çəkilən xəttlər bərabər olur. Bunu yadınızda saxlayın. Bu elə belə uyduruq bir yöntəm daha. Özümün uydurduğum bir şeydir. Bax, bu buna bərabər olur həmişə.
Bu buna bərabər olur həmişə. Bu da buna bərabər olur həmişə. Bunu tapdıq mı? Məsəl üçün neçə tapmışdıq? Bu 10 idisə, bu da 4 tapmışdıq, bu da 6 idi. Bunu 6 tapdınsa apar bunu deyil 6 ilə. Bu y konusu 4 idi da burada gördünüz. Eynidir. Bu y 4 idisə bu da 4'dür. Nədən öyle bir çıxıb 4 almışam? 5'dən. Belə yolla da gedə bilərsən. Bu da uyduruq yöntəmdir. Elmlə əlaqəsi yoxdur. Birincidə bir dənə tənliq qurdu. O necə idi bir dənə? Birincidə tənliq qurdu. Tənliq qurmadı mı əslində? Ha burada x x-in deyir y-in dəyişir. Y dəyişəni nəticədə 10 10 qiymət alar deyir. Nəticədə deyir ha yerinə yetirilməsi nəticəsində dedi deyən axırıncıya qoydum. Yoxsa gətirib bura qoyardım mən. Nəticəsində deyir deyən ən sona apardım qoydum. Yəni nəticə burada alınır da sonda alınır alqoritmdə. Müəllim, nəticə deyəndə o y 2 nöqtəni götürürük də o. Fərqi yoxdur. Yuxarıdakı da 2 nöqtədir. Yox, mən aşağı sistemdə yəni onu qoymayıb gətirib yuxarıda elə. Bəli, ümumi nəticə. Bəli, ümumi nəticəni deyir çünki. Ümumi nəticədə o. Mən indi orada o y 2 nöqtə 10 mən apar belə yuxarıda y 2 nöqtəni 10 qoyub hesablaya bilmərəm. Bura. Bəli. Sistem tənli yox, x üstə gəl y bərabərdir 10 aşağı sistemdəki əvəzləmə eləyib apar burada x-də yerinə qoyub yox eləyə bilmərəm. Xeyr, xeyr, xeyr. Orada qoyası olsan çıxır ki cavablar. Çıxmır məncə cavab orada. Çıxan deyil. Yox, deyə qarışdırmayın özünüzü. Sistem tənliyi nə edirsiniz ki siz? Buradakı rahatlıq da bu şəkildə bax verir də deyir y-imizin ən son dəyəri 10 verib də bizə burada. Gəlirəm bura. Mən burada x-imin yerinə y plus 2 qoya bilərəm. Bayaq tənlik dediyi budur bax. X-imin yerinə. Bəli, bəli. X-imin yerinə y plus 2 qoya bilərəm. Hə, bildim. Qoya bilərəm. X-imin yerinə yazdım y plus 2. Bir dənə də y qonusu da burada var. X-dən əlavə. Plus y bərabərdir 10. 2y plus 2 bərabərdir 10. 2-ni də bu yana keçirdim. Minusla oldu. 2y bərabərdir 8. Y də bərabərdir 4. Deməli, buradakı y 4-dür. Bu 4-dür. Bu 4-dürsə, cavabda 10 almışam da, nə ilə toplayıb 4, 10 almışam? 5-lə. Deməli, bu 5-dir. O 5-də oyunu. 6 demək. Hə? Yox, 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 gözü deyəcəm. 6-dürsə 4-dür, 10 almışam. 5-dürsə 4-dür, 10 almışam. Qəşəkdir, sonlara doğrudur, 12-nin yarısıdır. 6-dürsə 4-dür, 11, 10-dür. Bu da 6-dır, bu da 4-dür. Aparım, yerinə qoyuram. Siz indi beləsini əvəz etmə etdiyiniz kimi birbaşa x-in qiymətini tapdıq, onu da aparıb 4 kimi y-in yerinə qoyduqda qiymət alınır. Yəni o da problem deyil. X-i tapdınsa apar x-i də burada yerinə qoy, 6-dan 1 çıxırsan nə qar 6 nə qədər olur. Y-i burada tapdıq, 4-ü aparam yerinə qoyuram. Nədən 1 çıxanda 4 qalır? 5-dən 1 çıxanda 4 qalır. Müəllim, zəhmət olmasa bərk danışın da. Gəlmir səsim heç kimə. İndi yaxşı gəlir. Zəif gəlirdi mənə. Yaxdan yer demirsiniz. Hə. Başa düşməyən varsa bir də izah edeyim. Başdan sona qədər bir də izah edə bilərəm. Mətn aydın da məsələn. Aydın mənim, aydın. Mənim bir də burada. Aydındır. Bəli, mənim. Ha, indi eşidirəm. Çingiz buyur. Müəllim, bir də burada göstərə bilərəm ekranda. Məsəl üçün şərt üzrə addımlayanı, məsəl üçün deyir ki, yerinə yetirilməsi nəticəsində, yəni bunu götürəcəyik. Yerinə yetirilməsinə qədər, yəni bundan əvvəlki x-i soruşursa, deməli o hökmən bu olmalıdır. Xeyr. Ondan əvvəl yerinə yetirilməsinə qədər deyirsə, hələ yerinə icrasına başlanılmayıb demək ki, burdakini soruşur. Burdayın soruşsaydı, sən göstərdiyini soruşsaydı. Mən onda cavabı götürərdim neçə? 6 götürərdim cavabı. O cavab deyil, yəni bu yerinə yetirməsinə qədər deyil. Budur cavabımız bizim. Yerinə yetirməsinə qədər dediyi başdakidir, əvvəldəkidir. Biz bunu tapırıq elə. Bəli, bəli, yuxarıdakını tapırıq biz. Onda müəllim, burada y-i tapdıq deməli, neçə tapdıq? 4 tapdıq. Buradan davamlı deyər sizə zəhmət olmasa. 4-dən üzəyə. Burada y-i tapdıq 4, eləmi? Bəli, bəli. 4-ü burada tapdıq. Bunu 4 tapmışıqsa, bu cavab da 10-dursa, bu da neçə elədir? 6.
4 aparıram, burada yerine koyuram. X'imiz de 6'dır. 4 plus 2 ile de 6. Değil mi? Bəli, bəli. Geldim, burada 4 tapmışamsa, bura kadar değer değişmiyor da burada değişir bir tane. Bu 4'dür ise bu da 4'dür. Gəlirəm, x minus 1 beraberdir 4. Neden 1 çıxanda 4 edir 5'den? Aydın da. Y'de de 4 verdik. Bu x'i malum, aparıb yuxarıda yazmaq olmaz. Yox, dedi, yox, beraber deyil. Çünkü, bax, algoritmdə. Ardıcılıq önəmlidir. Mən burada x'e yeni, y'e yeni dəyər almışam. Tutaq ki, məsəl üçün 286 almışam burada x'in dəyərini. Y'in dəyərini. Burada x dəyişmədi. Da bir dənə y dəyişdi, eləmi? Amma aşağıda x bərabərdir, y plus 2 deyəcəm. Burada x'in qiyməti dəyişdi artıq. Görürsən, bu x'lə bu x eyni şey deyil. Burada x, əvvəl alqoritmda demişdim axı ki, alqoritmda ardıcılıq önəmlidir. Burada x yeni dəyər alacaq, bunu unudacaq. Əgər yuxarıdan aşağı getsəydim. İndi aşağıdan yuxarı gedirəm deyən, bunu unutmuşuq deyən, mən bunu bununla eyni tuta bilmərəm. Bunlar ikisi eyni şey deyil yani. Bildin nə demək istəyirəm? Yəni bununla bu eyni şey deyil. Çünki burada x-in dəyəri dəyişməmişdi, amma burada x yeni dəyər aldı artıq. Buradakı dəyərdən fərqli bir dəyər aldı. Başa düşdün nə deyirəm? Bəli, bəli. Ona görə onu eləyə bilmərəm. Sən dediyini eləyə bilmərəm. Yəni ki, müəllim, burada qoşa nöqtələr var. Onun qiymətini tapışıqca mürtəzə bərabər mürtəzə nə idi? Bərabərliyin o tərəfində də bir ki, rəqəm verib çıxardırıq da cavabı. Olar bəli, mümkündür bəli. Rəqəm bu bir tərəfin olsa cavabını verib, bu mən cavabı 10 veribsə əgər, mən də bunu 4 tapmışam əgər, deməli bu x 6-dır. Bu x 6-dırsa həmişə yenə deyirəm, yadınızda saxlayın. Soldan sağa doğru çəkin xətti. Bax, soldan sağa doğru, soldan sağa doğru. Bunlar həmişə bərabərdir. Bu x, bu x-ə bərabərdir. Bu y, bu y-ə bərabərdir. Həmişə yadınızda saxlayın. Bax, soldan sağa doğru. Görsən, bərabərdir. Bu x-imiz 6-dırsə, bu da 6-dır. Bu da y-im 4-dürsə, bu da 4-dür. Bu 4-dürsə, bu da 4-dür. Elə də gedə bilərsən, daha tez tapmaq olur. Onda elə olanda vaxt itirmirsən. Bunu biraz misal həll edəndən sonra özünüz tutacaqsınız hamısını. Bax, gör nə rahatdır. Mən bir dənə burdan 6 ilə 4-ü tapdım mı, heç bunları yerinə qoymağa ehtiyac yoxdur. Bu y-im 4-dürsə, bu da 4-dürsə, bu da 4-dür. Elə ehtiyac yoxdur buranı hesablamağa. Gəldim bura. X-imiz nə olar indi? Bu 4-dürsə əgər. X-imiz olar 5. Bu daha rahat yöntəmdir. Bu uyduruq yöntəmdir. Mən uydurduğum bir şeydir. Yəni bu daha rahat yöntəmdir. Yəni uydursam belə səhv çıxma ehtimalı yoxdur. Daha rahatçılıqla işləyin, rahat olun. İllərlə deyən uşaqlara deyirəm yöntəmlərin hamısı. Ha, indi başa düşdüm müəllim. Çox sağ olun. Yəni ki, müəllim, yekun olaraq bir şey də soruşum ki, bax elə bir ki, x dəyişəninin alqoritmin yerinə yetirilməsinə qədər deyəndə x birinci neçə olsa onu götürəcəyik, eləmi? Bəli. Nəticədə deyəndə y-in bu mənimsədilmiş qiymətini götürəcəyik də ən sonuncu. Bəli. Hə, oldu, çox sağ olun. Buyurun. Deməli, belə bir açıqlama edeyim sizə. Məsələlərimiz, məsələ tiplərimiz qutardı burada. Videonu yükləyirəm. Videoya təzədən bir də baxarsınız. Videoya baxdıqdan sonra hansı yöntəm sizə uyğun gəlirsə, başlayıb digər məsələləri o yöntəmlə işləyərsiniz. Baxdınız ki, o yöntəmlə rahat gəlmir, qayıdın bir də baxın məsələyə, ikinci yöntəmlə işləyin. Bir məsələnin bir neçə yöntəmindir. Hansı rahat gəlirsə sizə, açın o yöntəmlə işləyin, problem yoxdur. Yəni, qayıdın o yöntəmlə işləyin, problem yoxdur. Yenə deyirəm, nə deyəsidmiş yadından çıxdı. Neysə, yəkəyəcəm bu vaxtdır, nə deyəsən camadır. Belə, İzahlarımız bu qədər. Gecəniz xeyirə qalsın. Nəsə deyəsidim, yadımdan çıxdı, yadıma düşdü, qrupuza yazacağım. Belə. Çox sağ olun. Gecəniz xeyirə. Sağ olun, müəllim. Çox sağ olun, müəllim. Sağ olun. Buyurun, buyurun. Məcəllə ulaşmasından qabaq bir şeyini də soracağım. Bu, müəllim, mən alqoritmlərdə bir şey görmüşdüm. Bu, deməli, funksiya kimi verir. Deyir, bu sonlu şərtli deyir, yoxsa bax, belə bir şeylər soracaq. Var, verdiyim məsələlərin içərisində var. Baxarsınız dərsi oxuduqdan sonra amma. Baxarsınız məsələlərə, testlərə. Şərt bloku sonda gəlirsə son şərtlidir. Öndə gəlirsə ön şərtlidir. Şəkildən. Onu demirəm amma. Onu demirəm. Onu demir. Belə onu demir. Onu demir. Deyir hansı xassəsinə uyğundur? Narahat olma.
sonluluq xasiyyəsi bəli eləyəcək hamısını narahat ol. Hə, çox sağ ol mən. Ol. Keyif xeyirlə. Sağ ol. Sağ ol. Sağ ol uşaq məndim. Sağ ol mən. İstəyirsən qabiyyədə söhbət eləyə hamı. Nə söhbət eləyəm mən? Nə söhbət eləyəsən? Sən təsbihlə gezən adamsan, mən fağır uşağam. Hə, heç nə məlim. Onda bizimki tutmaz. Gedin yatın. Xeyirə qaşqanım. Sağ ol. Gecəniz xeyirə məlim. Gecəniz xeyirə məlim. Sağ olun, xeyirə qaşqanım. Məlim, o say sistemlərinə ait materiala ata bilərsiniz mənə. Atmışam qrupa, bir də ataram təzənə, yaxşı. Mən o əlavə olandan sonra atılmıyor bir qrupuna görə. Yaxşı, yaxşı. Atarım təzəmə qrupuna. Gecəniz xeyrə qalsın. Xeyrə qarşı, sağ olun.